Salam hörmətli izləyicilər, yeni bir mənzilimiz satışa çıxıb. Mənzil 85 kvadratdan ibarətdir. Mənzili sizə təqdim edirəm. Burada bir qonaq otağı var. Geniş bir qonaq otağıdır. Buradan solda hamam yerləşir. Gözəl səliqəli təmiri var. Burada belə bir yataq otağı var. Burada belə bir yataq otağı var. Keçdi bura. Solda belə bir kukla düzəldirlər. Mənzil 3 otaqdır. Sırf 3 otaq. 86 kvadratdan ibarətdir. Burada belə bir eyvanı var. Kombisi, qazı var. Bütün şəraiti var. Xanadan keçirik. Burada sanitar qovşağı, burada 2 dənə də onu qeyd edim ki, biləsiniz. 2 sanitar qovşağı var. Burada isə geniş bir yataq otağı. Mənzilin qiymətini linkin altında qeyd edəcəm. Diqqətinizə görə təşəkkür edirəm.